Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adıyla. Yaşadığımız dünya o kadar amansızdır ki, müharibə, terror, demek olar ki, hamısı müsəlman ölkələrində təbliğ olunur. Bütün bunlardan yorulan, tükənən və haldan düşən ümmətimizin yalnız bir təsəllisi var. Təsəllimiz də yalnız bir cümlədir. O, gələcək. Xalqımıza və ümmətimizə ən xoş olan not bugün məhz bu cümlədir. O, gələcək. Bugün gələcəyini gözlədiyimizin mövlud günüdür. Onun gələcəyini gözləyənlərə üst tutub deyirəm. Bayramınız mübarək. Zamanımızın imamı Muhammed İbni Həsən Məhdi, ədrallahu fərəz, hicrətin 255-ci ili, Şaban ayının 15-i Samra şəhərində dünyaya gəlmişdir. Atası Cəfərilərin 11-ci imamı İmam Həsən Əskəri əleyhissalam, anası isə Nərciz Hatundur. Dünyaya gəldiyi ilk illər Hakim Sülali Abbaslar tərəfindən həyatı üçün təhlükə mövcud olduğuna görə dünyaya gəldiyi gizli saxlanmışdır. Zəmanəmizin imamı, atası İmam Həsən Əskəri əleyhissalam öldükdən sonra imamət məqamına sahib olmuş və sonradan qeybə çəkilmişdir. İmam Məhdi, əzəllahu fərəd, iki dəfə qeybə zamanəsi yaşayıb. Birincisi qeybəti suqradır, yəni kiçik qeybə dönəmi 69-da davam etmişdir. İkinci isə qeybəti kubradır. Yəni, böyük qeybət dönəmi hicrətin 329-cu ilində başlayıb və Allah zühür icazəsi verənə qədər davam edəcək. Rəhmət Peyğəmbəri belə bir hadis buyurub. Əgər dünyanın sonuna bir gün belə qalsa, Allah o günü o qədər uzadar ki, tək mənim nəvələrimdən əhl-i beytimdən olan Məhdi zühür etsin. Dünya zülmə dolduğu kimi ədalətlə doldursun. İlahi, zəmanəmizin imamı İmam Məhdinin zuhurunu təzil elə. Bir daha bayramınız mübarək. Hüseyn, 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 Hüseyn.